Məni çox maraqlandırır ki, Azərbaycanın tələbələri, tələbə gənclər bu prosesdə nə qədər kütləvi iştirak edirlər. Açıqı bu barədə müəyyən bir narahatçılığım var. Yeri gəlmişkən, görürsünüz, indi son günlərdə dünyanın avtoritar rejimlərindən birində də bir zəlzələ baş verdi. O bizim sinoptiklərin 19 yanvara vəd elədiyi həmin o qasırğadan, tufandan biri indi Əlcəzairdə baş verir. Əlcəzairdə 20 illik prezident indi növbəti dəfə hakimiyyəti mənimsəmək istəyəndə xalqla üz-üzə qalıb. Əlcəzair hüquqların çox kəskin şəkildə pozulduğu ən qəddar ərəb rejimlərindən biridir. Ümumiyyətlə, orada çox ağır represiyalar olub 20 il bundan qabaq və indi 20 ildir ki, Əlcəzairdə bir avtoritar rejim var. İndi Əlcəzair gəncləri, xüsusilə tələbələr önə düşüblər. Önə düşüblər, artıq Əlcəzairdə çox ciddi bir proses gedir. İndiki, hazırki 20 illik prezidentin hakimiyyətdən davam etməsinə qarşı çıxırlar və Əlcəzair tələbələrinin də bu aktivliyi təzədən bizim üçün aktuallaşdırır Azərbaycanlı tələbələrin, tələbə gəncliyin ilk növbədə bu prosesdəki rolu ilə bağlı. Açıqı, mən bilirəm ki, universitetlərdə bizdə çox ciddi sərt rejim yaradılıb. Mən buna bir gestapo rejimi də deyirəm. Hər bir universitet DTX-nın deməli bir prorektor statusu ilə adamı əyləşdirilib orada. Bütövlükdə universitetlərin idarə olunmasını xüsusi xidmət orqanları üzərlərinə götürüblər və ona görə də tələbələrin üzərində böyük bir baskı var. Amma əziz tələbələr, Azərbaycan cəmiyyətində harasında baskı yoxdur ki? Siz görmürsünüzmü ki, bütövlükdə Azərbaycan cəmiyyətində haqqını istəyən hər kəsə qarşı bu baskılar var. Ona görə də bugün ən çox haqqını istəyəsi adamlar sizsiz. Mən ondan qabaq bir sorğu eləmək istəyirəm. Bizim dinləyən, baxan insanlara müraciət eləmək istəyirəm. Zəhmət olmasa, bizə baxanların arasında tələbə olanlar varsa, yazsınlar ki tələbiyə. Bizim bir balaca bilirsiniz, bu da bir interaktiv bu söhbətimiz bizə də imkan versin ki, biz də auditoriyamızı öyrənək, auditoriyamızın istəyini bilək. Ona görə də tələbə olanlar varsa baxanların arasında, tələbə olduqlarını yazsınlar. Biz görək tələbələr bu prosesin içində varmı? Çünki açığı bu saat ölkədə məhz tələbə gəncliyin çox ağır problemləri var. 10 minlərlə tələbə pulsuz təhsil olmadığına görə təhsildən məhrum olur. 10 minlərlə tələbə. 17 min 3 il bundan qabağın statistikasıdır ki, 17 min nəfər tələbə olmaq hüququ qazanmış Azərbaycanlı gənc ödəniş haqqını ödəyə bilmədiyinə görə təhsildən yarımçıq qaldı. Mən rast gəlirəm indi burada deməli tələbə olanlar yazırlar, amma azdır hələ ki. Belə çıxır ki, azdır tələbələrin arasında bizi izləyənlər. Aa, çoxaldı. Deməli, əgər tələbələr çoxdursa, yazın, mənim sizə müraciətim var, açığım. Hesab edirəm ki, çünki mənim üçün bu bir həssas bir mövzudur. Mən özüm, bax, bu hörmətli Qənimət bəylə birlikdə biz tələbə ikən gəlmişik siyasətə, Bakı Dövlət Universitetindən gəlmişik siyasətə, aşağı kurslardan başlamışıq bu işə və o zaman özümüzə görə bir işlər də görmüşük. Ona görə də, aha, yox, mənim düşündüyüm qədər də pasiv deyilmiş. Tələbələr çoxdur və burada da çox adam yazır ki, onlar tələbədirlər və baxırlar. İndi mən, bax, sizə xitab edəcəm, amma varsa yazın. Siz yazmaqda davam edin, mənim sizə xitabım var. Əziz tələbə gənclik, baxın, bu pulsuz təhsili sizin əlinizdən alıblar, bu böyük bir neymətdir. Əslində, dövlətlər 10 illər ərzində bu pulsuz təhsil uğrunda mübarizə aparıblar. Və nəticədə bugün müasir Avropada, əksər ölkələrdə bu hüquq təmin olunub. Baxın, o qədər zəngin, gözəl yaşayan həmin o Fransada, Almaniyada, başqa Avropa ölkələrində baxmayaraq ki, orada maaşlar çox yüksəkdir, əhali çox yaxşı yaşayır, amma onlar pulsuz təhsil alırlar. Amma sizin pulsuz təhsiliniz yoxdur. Bax, birinci bu. İkincisi, siz məcbur olub özəl mülkiyyətdə olan evlərdə kirayə qalırsınız. Dördünüz, beşiniz, altınız bir yerdə qalmağa məcbur olursunuz. Ailələriniz sizə görə böyük maddi əziyyət çəkirlər sizin kirayə pulunuzu ödəməkdən ötürü. Sizə təqaüdlər, indi Qənimət bəy dedi, hansı aşağı miqdarda verilir? Sizin normal təqaüd almaq haqqınız var. Bu sizin haqqınızdır. Sizin dövlət hesabına yataqxana ilə təmin olunmaq haqqınız var. Bu sizin haqqınızdır. Sizin pulsuz təhsil almaq haqqınız var. Bu sizin haqqınızdır. Sizin ali təhsili başa vurandan sonra İşlə təmin olunmaq haqqınız var. Biznes qurmaq istəsəz, güzəşli kredit almaq haqqınız var. Sizin güzəşli ipoteka haqqınız var.
bu haqların gerçəkləşməsi üçün şəxsən siz bu mübarizəyə qoşulmalısınız. Şəxsən siz. Çünki bax bu günləri bu haqlar təmin olunmadığına görə siz əvvəl təhsil hüququndan məhrum olursunuz, sonra iş hüququndan, sonra mənzil hüququndan, sonra normal ailəyə sahib olmaq hüququnuzdan məhrum olursunuz, sonra da gəncliyinizi bu şəkildə bu azğınların, harınların korrupsiya oyunlarına qurban verirsiniz və günün birində bir də gözünüzü açarsınız, bu rejim qalarsa, inşallah qalmayacaq, amma qalarsa əmin olun ki, biz də vaxtı ilə gənc idik, bir də xəbər tutduq ki, bütün gəncliyimizi Əliyevlərin 25 illik əsarəti məhv eləyib. Sizə qıymırıq, sizin də nəslin, indiki gəncliyin də həyatının məhv olmağını istəmir ki, amma bizim istəməməyimiz azdır. Siz də bunu istəməməlisiniz. İlk növbədə mütərəqqi ideyalara siz sahib çıxmalısınız. Mən demirəm ki, A partiyası üçün, B partiyası üçün, o lider üçün, bu lider üçün, öz haqqınız üçün, öz haqqınız üçün cümhuriyyəti siz tələb eləməlisiniz. İnsanların hüquq qarşısında bərabərliyini siz tələb eləməlisiniz. Korrupsiyanın durdurulmasını siz tələb eləməlisiniz. Ailə hakimiyyətinin dayandırılmasını, artıq cümhuriyyətə, xalqın seçdiyi insanlara hakimiyyətin verilməsini siz tələb eləməlisiniz. Biraz fəal olmalısınız. Əgər Azərbaycan gəncliyi bu prosesə əl qoymasa, mən bunu sizə açıq deyim, biz yaşlı, orta, nəsil nə qədər fəallıq göstərsək də güc sizdədir, enerji sizdədir, öhdəlik də sizin üzərinizdədir. Bütün böyük dəyişimlərin hamısının hərəkət verici qüvvəsi gənclik olub. Və bu gün də Azərbaycan gəncliyi bu prosesə qoşulmalıdır. Təşkilatlanın, təhsillə bağlı islahatlar üçün təşkilatlanın. Bax, həmin bu Qənimət bəylə biz tələbə olanda bizim ilkin mübarizəmiz bilirsiniz nəyin üstündə başlamışdı. O zaman elmi kommunizm dərsi bizə keçirdilər. O dərsin proqramdan çıxarılması üçün biz mübarizə aparırdıq. Normal iqtisadiyyat əvəzinə bizə siyasi iqtisad keçirdilər. O fənnin bizim proqramdan çıxarılması üçün mübarizə aparırdıq. Tələbə elmi şuralarının yaradılması, universitet elmi şuralarına tələbələrin seçilməsi, universitet həmkarlar təşkilatına normal seçkilərin keçirilməsi üçün başlamışdıq mübarizəyə. Bu olub 30 il bundan qabaq. 30 ilin ərzində Azərbaycan gəncliyi çox qabağa getməlidir. Mən Sovet dövründən danışıram. İndiki gənclik, tələbə gənclik xüsusilə, əlbəttə ki, işsiz gənclik, bir parça çörək üçün 12 saat, 14 saat işləyən gənclik, hər kəsin borcudur. Amma xüsusi olaraq, özəl olaraq mən tələbə gəncliyə müraciət edirəm, çünki onlar kompaktdırlar. Baxın, əgər Azərbaycandakı, Bakıdakı universitetlər günün birində öz haqları üçün meydanlara çıxsalar, bu məsələ bitmişdir. Bunu çox açıq deyək. Bakıdakı universitetlər hansısa, nə zamansa, konstitusiyon, din, kütləvi etirazlara hamılıqla qoşulsalar, necə ki biz o vaxt eləyirdik Qənimət bəy, universitetin qapıları bağlanmağı. Universitetin qapısı bağlanır, hamı getdi mitingə. Bu bizim haqqımız idi, sizin də haqqınızdır. Əgər onu Azərbaycan gəncliyi nə vaxt eləsə, bu din kütləvi mübarizəyə, bu razılaşdırılmış mitinglərə, universitetlər elliklə gəlməyə başlayanda Azərbaycanda dəyişim mərhələsi artıq uğurla başa çatacaq. Ona görə də bax, fürsətdən istifadə edib, Qənimət bəy söhbəti gətirdi tələbələrə, təqaüd məsələsinə. Mən də burada kiçik bir haşiyə çıxdım kənara. Əvvəla öyrəndim ki, bizə baxanların arasında tələbələr də xeyli var imiş. Bu mənim üçün yaxşı xəbər oldu açığı. Ona görə də çox istərdim ki, siz xüsusilə öz yaşıdlarınızı, xüsusilə İnstagramın izləyicisi olan milyonlarla Azərbaycan gəncini bu siyasi söhbətlərə də cəlb eləyəsiniz. Yolunu tapın, o adamları dəvət eləyin. Bu kimi siyasi proqramlara da baxsınlar. Başa düşsünlər ki, burada əli ilə bəlinin mübarizəsi getmir. Burada dəyərlərin və Azərbaycanın gələcəyinin mübarizəsi gedir. Burada Azərbaycanda doğrudan da xalqa xidmət eləyən dövlətin qurulmasının mücadiləsi gedir. Ona görə də mən, sağ olun Qənimət bəy, sizin bu yeni söhbətdən istifadə eləyib tələbə gəncliyə öz müraciətimi çatdırdım və hesab edirəm ki, Azərbaycan üçün böyük dəyişimin əsas müəllifi, əsas hərəkət verici qüvvəsi Azərbaycan gəncliyi olmalıdır və yəqin ki, olacaq.